Gənc Tamaşaçılar Teatrında Qafqaz Universiteti tələbələrinin ifasında yazıcı dramaturq Əli Əmirlinin eyni adlı əsəri əsasında səhnələşdirilən Mesenat tamaşası göstərilib. İki hissəli ailə dramı Hacı Zeynalabdin Tağıyevin həyat və yaradıcılığından bəhs edir. Qafqaz Universitetinin dram öz fəaliyyət kollektivi ənənəvi olaraq müasir həyatla səsləşən, çağdaş tələblərə cavab verən tamaşalar hazırlayır. Repertuarda tarixi və əlamətdar günləri həsr olunan tematik səhnə əsərlərlə yanaşı, klassik və tarixi mövzulara da üstünlük verilir. Universitetin dram öz fəaliyyət kollektivi bu dəfə yazıcı dramaturq Əli Əmirlinin Mesenat əsərinə müraciət edib. Xeyrxah işləri və mesenatlığı ilə xalqın dərin hörmətini, böyük məhəbbətini qazanan Hacı Zeynalabdin Tağıyevin ailə dramına həsr edilən bu əsər 2001-ci ildə qələmə alınıb. 2005-ci ildə isə Akademik Milli Dram Teatrında tamaşaya qoyulub. Qafqaz Universitetinin dram öz fəaliyyət kollektivinin bədii rəhbəri, sənətşünaslıq namizədi Zəminə Axundovanın verdiyi quruluş əsasında səhnələşdirilən tamaşada Hacı Zeynalabdin Tağıyevin həyatı ilə bağlı ən gərgin məqamlar əks olunub. Piyesdə Bakı milyonçularından Musa Nağıyev, Murtuza Muxtarov, görkəmli dövlət xadimi Nərman Nərmanovun da obrazları yaradılıb. Qafqaz Universitetinin tələbələrinin hazırladığı mesenat tamaşası teatr sevərlər tərəfindən böyük maraqla qarşılandı. İlham Zeynallı, Ənvər Hüseynov, Xəbərlər.